Müəllimlərin və texniki işçilərin vaksinasiya prosesi 2021-ci ilin yanvar ayından başlayıb. Artıq 83-84% təhsil işçilərinin vaksinasiyası yekunlaşır. Oxu Azın məlumatına görə bunu Təhsil Nazirinin müşaviri Rüstəm Ağayev bildirib. O qeyd edib ki, təhsil işçiləri üçün səyyar vaksinasiya xidməti yaradılıb. Bildiyiniz kimi bəzi məntəqələrdə sıxlıq yaranır. Onların rahat şəkildə vaksin olunması üçün şərait yaratmışıq. O əlavə edib ki, peyvənd olunmayan və əks göstəriş eyni zamanda immun sertifikatı təqdim etməyən müəllimlər təhsil məsələlərinə buraxılmayacaqlar.